8 ile yakındır ki ABŞ'ın Amerika'nın Azerbaycan'da faaliyet gösteren World Hope International Beynəlxalq Humanitar Təşkilatında direktor müavini kimi çalışıram. Hazırda direktor olmadığı üçün direktor əvəziyəm. Bu təşkilat haqqında qısa məlumat vermək istərdim. Çünki bu təşkilat Beynəlxalq Humanitar Yardım Təşkilatıdır. Məhz bu təşkilat vasitəsilə 8 ilə yaxındır ki, mən təşkilatın nizamnaməsi və öz səyahətlərim çərçivəsində Azərbaycanın məcburi köçkün qəsəbələrində, xüsusilə Ağdam, Füzuli, Göygöl, Mürovdaq qəsəbəsində 30-a yaxın bağça, məktəb tikilmiş və əsaslı təmir edilmişdir. Məhz millət vəkilliyinə namizədliyimi irəli ona görə iləri sürmüşəm ki, mən artıq 8 ilə yaxındır ki, öz səlahiyyətim çərçivəsində insanlara müəyyən qədər kömək edirəm. Və millət vəkili seçiləcəyim təqdirdə mənim səlahiyyətlərim daha geniş olar və daha çox işlər görə bilərəm və daha çox əhaliyə kömək edə bilərəm. Bundan əlavə, az öncə qeyd etdiyim kimi, mən də kəndli ailəsində doğulmuşam, kənddə böyümüşəm. Sizlərin yaşadığınız hər bir çətinlikləri mən yaşamışam, hiss etmişəm. Məhz sizlərin köməkliyi ilə bu çətinliklərin aradan qaldırılması üçün millət vəkilliyinə namizədliyimi irəli sürmüşəm. Ailəliyəm, bir övladım var. Allah balalarını saxlasın. İndi isə platformam haqqında məlumat vermək istərdim. Platformamda birinci və ən başlıcası seçicilərlə ünsiyyətin qurulmasıdır. Daha konkret desək, seçiləcəyim təqdirdə Axtafa rayon mərkəzində ofis açacaq, daimi nümayəndə orada fəaliyyət göstərəcək və mənim daimi nümayəndəm sizləri dinləyərək, sizləri qəbul edərək, sizlərin problemlərini, çətinliklərinizi qeyd edərək operativ şəkildə mənə yönləndirəcək. Və biz də bu məsələni həll olunması üçün aidiyyatı dövlət qurumlarına yönləndirəcəyik. Tək yönləndirmək yox, həmin məsələlərin həlli istiqamətində əlimizdən gələni edəcəyik. Bundan əlavə, seçiləcəyim təqdirdə ən azı 2 aydan 1 Axtafaya səfər edəcəm, seçicilərlə şəxsən görüşəcəm, ünsiyyətdə olacam, onları şəxsən dinləyəcəm və çətinlikləri qeyd edərək müvafiq dövlət orqanlarına çatdıracaq. Platformamda növbəti məsələ işsizliklə bağlıdır. İşsizliklə bağlı bizim müəyyən konkret təkliflərimiz var. Belə ki, bir çox biznesmenlər, şirkət sahibləri, investorlar var ki, onlar Axtafada öz şirkətlərini, müəssisələrini, fabriklərini, zavodlarını tikmək, burada açmaq istəyirlər. Lakin müəyyən qanunvericilik və digər çətinliklərlə üzləşirlər. Biz həmin şirkət rəhbərliklərinin yerli icra hakimiyyəti orqanı ilə əməkdaşlığa dəvət edərək onların Axtafada öz şirkətlərini açması üçün bütün şəraiti yaradacaq ki, həmin şirkətlərdə burada öz həmin şirkət rəhbərləri burada öz şirkətlərini rahat aça bilsinlər ki, əhalimiz də müəyyən qədər işlə təmin edilsin. Bundan əlavə, pensiya ilə bağlı bizim müəyyən təkliflərimiz var. Belə ki, pensiyanın bazı hissəsinin bərpa olunmasına, pensiyanın sığorta hissəsinin, yəni staj hissəsinin məbləğinin artırılmasına, pensiyanın yaş həddinin əvvəlki səviyyəyə bərpa olunmasına çalışacaq. Bundan əlavə, sizə söz verirəm ki, seçiləcəyim təqdirdə uşaq pulunun bərpasından bağlı çalışan ən aktiv millət vəkillərindən biri olacam.
Və bütün bu məsələlərdə mən tək yox, digər millətvəkili həmkarlarımla birlikdə təşəbbüs göstərərək bu qanunvericiliyin, bu qanunların qəbul olunmasına çalışacaq. Bundan əlavə platformamızda növbəti məsələ işləməyən analara minimum əmək haqqının 5 misli miqdarında doğum üçün müavinətin verilməsidir. Belə ki, hazırki qanunvericiyə əsasən rəsmi iş yeri olan analar uşaq dünyaya gətirərkən onların maaşlarına müvafiq olaraq təxminən 1000-1500 manat məbləğində müavinət alırlar. Bu, süt bulu deyil, ayda 200 manat o hamıya şamil olunur. Və bunun, bu müavinət işləməyən analar uşaq dünyaya gətirərkən onlara şamil edilmir. Və biz məhz bu qanunun da işləməyən analara uşaq dünyaya gətirərkən bir dəfəlik müavinət verilməsindən bağlı qanunvericiyə salınmasının üçün əlimizdən gələn edəcəyik. Bundan əlavə platformamızda aşağı və orta gəlirə malik insanların mənzil problemlərindən bağlı, sosial ipoteka kreditlərlə bağlı, kirayə evlərin alınması ilə bağlı, eyni zamanda istehlak kreditlərinin faiz dərəcələrinin aşağı düşməsindən bağlı təkliflərimiz var. Daha sonra təhsil, məktəbə qədər təhsillə bağlı bizim konkret təkliflərimiz var. Belə ki, məktəbə qədər təhsilin ölkə üzrə icbari olması, yəni məcburi olması üçün biz bunun qanunvericiyə salmasını tərəfdarıyıq. Lakin indiki vəziyyətdə deyil, ölkə üzrə bütün 5 yaşa qədər, məktəbə qədər təhsil müəssisələrinin, daha doğrusu məktəbə qədər təhsil səviyyəsində olan uşaqların yaş həddi, sayı müəyyənləşdirilməli. Onların hər bir kənd və qəsəbə üzrə ehtiyacları müəyyənləşdirilməli və bütün kənd və qəsəbələrdə şəhər mərkəzində dövlət hesabına bağçalar tikilməli. Və bundan sonra düşünürük ki, təhsilimiz daha yaxşı inkişaf edər. Və bundan sonra bağçalar, yəni məktəbə qədər təhsil müəssisələri icbari olunması daha məqsədə uyğun olar. Eyni zamanda düşünürəm ki, bu cür təhsil müəssisələrinin tikilməsindən sonra artıq ehtiyac olmayacaq ki, məcburi olsun. Valideynlər özləri bu cür təhsil müəssisələrinə uşaqlarını könüllü gətirəcəklər. Platformam çox genişdir. Sadəcə bir neçə məsələni də platformamda olan sizin diqqətinizə çatdırmaq istərdim. Bundan əlavə gənclərin iş yerindən təmin olunmasından bağlı, gənclərin xaricdə təhsili ilə bağlı, icbari tibbi sığortanın tətbiq sahəsinin genişləndirilməsindən bağlı, səhiyyə işçilərinin əmək haqlarının qaldırılmasından bağlı, kəndlərdə toplanan məhsulların bazara asanlıqla çıxarılması ilə bağlı, elektrik enerjisi və qaz təchizatında olan limitlərin aradan qaldırılması ilə bağlı xüsusi konkret təkliflər var. Bundan əlavə platformamızda əsas məsələlərdən biri də biz Aksafa üzrə keçirdiyimiz görüşlərin hər birində bununla rastlaşmışıq, hər bir kənddə, qəsəbədə bununla rastlaşmışıq. Təbii, mən özüm kənddə böyüdüyüm üçün bu problemi, bu çətinliyi daha yaxşı bilirəm. Bu, suvarma ilə bağlı olan problemdir ki, demək olar ki, Aksafanın bir çox kənd və qəsəbələrində bu çətinlik var. Bir çox kəndlərdə azdır, bir çox kəndlərdə həddindən artıq çoxdur. Buna görə də biz suvarma sisteminin bütün Aksafa üzrə təmin edilməsindən bağlı konkret layihə hazırlamağı nəzərdə tuturuq. Daha sonraki məsələ universiteti bitirən gənclərin aşağı maaşlı təcrübəsi kimi universitet hesabına bir illik iş yerlərinin təmin edilməsinin və
məhz qanunvericiliyə salınmasının tərəfdarıyıq. Az öncə qeyd elədim ki, platformam çox genişdir və platformamda əsas məsələləri sizin diqqətinizə çatdırdım. Sonda isə ölməz şairimiz Hüseyin Arif'in misraları ilə nitqimi bitirmək istərdim. Sığındım istəkli bir bala kimi, isti qucağına Axstafanın, dolandım səhərdən axşama kimi, soluna sağına Axstafanın. Burada keçirmişəm odlu çağımı, tikanlar dalayıb əl ayağımı, nə qədər vermişəm tər yanağımı, qılınç sazağına Axstafanın.